sözü olurdu ki sen Ağdam aparacaksın. Bu 20 yaşlı şəhidimizin ən böyük arzusuydu. Cavidan anasını Ağdama apara bilməsə də o Ağdamı anasına gətirdi. Mən ona dedim ki getmə. O da qayıtdı ki bizi anam çağırır. Mən hiç başa düşmədim. Deyirəm anan kimdir dedi vətən. O vətənə ana, vətənsə ona oğul dedi. Vətəni üçün ölümü gözə alan qəhrəman şəhid İbrahimli Cavidan Nizami oğlu. Xəbər diləməyib hər gün danışırdıq. Hər gün ancaq heç vaxt demirdi ki mən müharibədəyəm. Elə bilirdim burdadır. Həmişə deyirdi hər şey yaxşıdır ana, hər şey yaxşıdır. İnşallah torpaqlarımız hamısı alınacaq. Bu söz həmişə deyirdi. 40 çıxandan sonra uşağın da atası dünyasını dəyişdi. Cavidan ailəsi ilə son telefon danışığı isə şəhid olmamışdan 3 gün əvvəl, yəni oktyabrın 21-də baş tutub. Böyük qardaşını yola salırdım. Çağırışa çağırmışlar, onu yola salırdım, zəng elədi. Hamada ruh yüksəkliyi var, bütün soldatlardır, irəli gedirik. Hər şey yaxşıdır, irəliyə gedirik, ancaq onu deyirdi, irəli gedirik. Çox sevinirdi. Cavidan qohumlarının, dostlarının, ümumiyyətlə hər kəsin sevgisini qazanmışdı. O, çox qorxmaz, mərd, igid bir əskər idi. Cavidan elə doğrudan mənim üçün peşdə qardaş olmayıb da, elə dost olub. Hamı ilə yola gedməyə bacarırdı. Çox vətənpərvər idi sözünü tutur. Yəni, uçulsa getdi, elə demək olar ki, şəhadətə qovuşmaq üçün də. Çırpınır, elə bil. Cavidanın ölümündən bir neçə gün sonra onun yoxluğuna dözə bilməyən atası Nizami İbrahimli də vəfat edib. Elə bilirdim ki, mənim böyük qardaşım Cavidandır. Yəni, məni baxıb ondan götürürdüm çox xasiyyətin. Evi fikirləşir, bizi fikirləşirdi. Cavidanın sağlığında da fəxr eləyirdim Cavidanla. Yəni, onu hamı da bilir, məni tanıyan insanlar. Elə şəhid olandan sonra da 1-5 artdı da, yəni. Mən hal-hazırda özümü ona oxşadıram. Qeyd edək ki, şəhid Cavidan İbrahimli 2000-ci ilin mart ayının 24-də Bakı şəhəri Badamdar qəsəbəsində anadan olub. Cavidan vətən müharibəsi zamanı könüllü olaraq döyüşlərə qatılıb. 20 yaşlı gənc oktyabrın 24-də şəhadət zirvəsinə ucalıb. Şəhidin son sözü isə belə olub. Torpaq uğrunda ölən varsa vətəndir.